Bakı-Sumqayıt Quba yolunda avtomobil qəzası baş verib. Qəza dünən 18:00 radələrində olub. Yolun 3-cü kilometrliyində Sumqayıtdan Bakı istiqamətində hərəkət edən Mercedes ML markalı 90OA998 dövlət nömrə nişanlı avtomobil idarəetməni itirərək yolun kənarında dayanan 90FA731 nömrəli BAZ2107 markalı avtomobillə toqquşub. Daha sonra piyadanı vuraraq yoldan çıxıb və maniyyə çırpılıb. Piyada ağır xəsarətlərlə kliniki tibbi mərkəzə çatdırılıb. Yol qəzası nəticəsində Bakı-Sumqayıt yolunun Bakıya tərəf hərəkət istiqaməti bağlanıb. Əraziyə yol polisi əməkdaşları cəlb edilib.